Bu il şəhid ailəsi və müharibə əlillərinə mənzil və fərdi evlərin verilməsinə başlanılacaq. Ümumilikdə 1500 mənzil və fərdi evin verilməsi planlaşdırılır. Bu barədə Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov açıqlama verib. Qurumun rəsmisi bildirib ki, sosial cəhətdən həssas qruplardan olan ailələrə bu il 500-dən çox mənzillə təmin olunub. Ötən il 3044 günlük vətən müharibəsindən sonra isə ümumilikdə 3500 şəhid ailəsi və müharibə əlilinə mənzil və fərdi ev verilib. Hazırda bölgələrdə 500-ə yaxın fərdi evin tikintisi yekunlaşmaq üzrədir. Son 4 ildə 1450-ədək, ümumilikdə ötən dövrdə isə 7400 müharibə əlili avtomobillə təmin edilib. Post-müharibə dövründə 200 nəfər qazimiz avtomobillə təmin olunub, onlardan 20 nəfəri Naxçıvan Muxtar Respublikasının ərazisində təmin olunub. Bu proses də davam etdirilir. Yaxın 1-2 gün ərzində növbəti 50 qazimiz avtomobillərlə təmin olunacaq. Demək olar ki, vətən müharibəsi zamanı 50 olmuş şəxslər, hansılar ki, avtomobil növbəsində dayanır, dərhal avtomobillərlə təmin oluna bilir.